Azərbaycan ordusuna məxsus 2 ədəd pilotsuz uçuş aparatının güya Basarkeçər üzərində vurulması barədə Ermənistan tərəfinin yaydığı məlumat yalandı. Bu barədə Azərbaycan Respublikasının Müdafiə Nazirliyindən bildirilib. Bildiririk ki, bu, qarşı tərəfin növbəti dezinformasiyasıdır deyə nazirlikdən qeyd edilib. Ermənistan Müdafiə Nazirliyinin sosial şəbəkə hesabında ötən gün gecə saatlarında güya Azərbaycan pilotsuz uçuş aparatlarını vurmaları barədə yaydığı xəbəri Azərbaycan Müdafiə Nazirliyi dərhal gecə saat 02:22-də təksib etməsindən sonra İrəvan düzəliş etmək məcburiyyətində qalıb. Azərbaycan ordusuna məxsus PUA-ların Ermənistan Müdafiə Nazirliyi Geqarqonik istiqamətində sərhədi keçməyə cəhd etdiyini iddia edib. Bildirilib ki, Ermənistan hərbi hava qüvvələri bu faktı qeyd alıb. Ancaq PUA-ların sərhədi keçməsi yaxud vurulması barədə heç bir məlumat yoxdur. Xatırladaq ki, gecə saatlarında rəsmi sosial şəbəkə hesabında Basarkeçər səmasında Azərbaycan ordusunun 2 PUA-sını vurduğu barədə məlumat yayılmışdı. Bu, Ermənistan Müdafiə Nazirliyinin əsil mahiyyətidir və nəinki Azərbaycan, erməni cəmiyyətinə də bu yalanlar yaxşı məlumdur. Ermənistan Müdafiə Nazirliyi 44 günlük savaş zamanı da bu cür yalanlar uydururdu.